İlin ilk 7 ayında ölkəmizdən qeyri-neft sektoru üzrə 855 milyon dollarlıq mal ixrac olunub. İxracda birinci yeri pomidor tutur. Belə ki, bu dövrdə Azərbaycandan 127,9 milyon dollarlıq pomidor xaricə göndərilib. İxracda ikinci yerdə qızıl dayanır. Təkcə yanvar-iyul aylarında xarici ölkələrə 60,7 milyon dollarlıq qızıl satılıb. Ötən illə müqayisədə bu il ixrac olunan məhsulların həcmi və çeşidi artıb. Bu il əsas ixrazda artım göstərən məhsullardan biri pambıq lifidir. Yəni, Azərbaycan əvvəlki illə müqayisədə 8 dəfə daha çox pambıq lifi ixrac eləmişdir. Bu da bildiyiniz kimi 2016-cı ildən Azərbaycanda pambıqçılığın inkişafına verilən dəstəkdir. Bu dəstəyin nəticəsi olaraq istehsal olunan məhsullar artıq ixrac olunub mahlıs şəkilində. Onun üçün pambıq lifində ciddi artım olmuşdur. Ondan başqa, ötən müddətdə, yəni bu ilin 7 ayında elektrik enerjisinin ixracında da nəzərə çarpan artım olmuşdur. İyul ayında isə əsas önə çıxan məhsulumuz albalı və gilas olmuşdur ki, bunun ixracı önə çıxmışdır. Bu dövrdə Azexport Az portalına sifarişlər də artıb. Belə ki, portala dünyanın 53 ölkəsindən 264,3 milyon dollar məbləğində ixrac sifarişi daxil olub. Azexport Az portalına iyul ayında daxil olan ixrac sifarişlərinin dəyəri iyun ayına müqayisədə 15% çox olub. Əsas sifarişlər iyul ayında daxil olub. Belə ki, iyul ayında 71 milyon ABŞ dolları həcmindən çox ixrac sifarişi daxil olmuşdur. Sifarişlərin çeşidi isə çox müxtəlifdir. Bir nüansı qeyd eləmək istəyirəm ki, mən son 2 ayda, xüsusən də iyul ayında daxil olan sifarişlərin içərisində Azərbaycan xalçalarına marağın artdığı diqqətə çarpır. Bu sifarişlər, məsələn, üçün İngiltərədən, Almaniyadan öncə daxil olurdusa, indi Qazaxıstandan tutmuş, Tanzaniya kimi müxtəlif ölkələrdən Azərbaycandan xalça sifariş edirlər. Ötən ay Azexport Az portalına ilk dəfə Qətər, Tanzaniya və Ekvador kimi ölkələrdən sifarişlər daxil olub. Ümumilikdə portala daxil olan ixrac sifarişlərinin ilk beşliyində Rusiya, Ukrayna, Türkiyə, Birləşmiş Ştatlar və Səudiyyə Ərəbistanının adı var.